Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ötən ilin dekabr ayının 26-sında İmişli rayonunun Qaragüvəndəkili kəndində itkin düşən 11 yaşlı Rasim Xankişiyevin İranda olduğu iddia olunur. 124 az son haber azasına haber verir ki, bunu ARB televiziyasında yayımlanan Səni Axtarıram verilişinin aparıcısı Xoşqədə Müdayət kızı bildirib ki, İrandan şəkil göndərilib. O şəkili aliyə göndərmişəm. İddia olunur ki, Rasimi İranda sərhəddə görüblər. Bildirilir ki, Xudavərinə çəkilişə gedən zaman bir əsker söyləyib ki, Rasimi narkotik satanların arasında görüb. Güya narkotik satan kişini tutublar. Rasim İran polislərinin əlindədir. Bunu iddia edən İranın hüquqşünaslarından biridir.